Salam əziz izləyicilər, hörmətli tələbələr, valideynlər və dəyərli müəllim yoldaşlarım. Mən sizlərə təqdim etdiyim 6 videodan ibarət olan setdə SAT imtahanı haqqında kifayət qədər məlumat vermişəm. Bu zaman imtahanın strukturu, istifadə olunan sual tipləri, miflər barədə, hansı mövzulardan daha çox suallar düşür, uşaqlar nə etməlidirlər ki, daha yaxşı nəticə əldə etsinlər kimi mövzulara toxunmuşam. İndi isə mənim toxunmaq istədiyim və əhatəli olaraq izah etmək istədiyim mövzular imtahan zamanı istifadə olunan mövzulardır. Belə ki, hazırlamağı planlaşdırdığım videolar vasitəsilə mən imtahanda istifadə olunan mövzular, həmin mövzuların geniş izahı, mövzulara aid tip suallar düşə bilər kimi məqamlara toxunacağam. Mən bir videomda qeyd etmişdim ki, bəzi tələbələr var ki, onların nəzəri bilikləri çox yaxşıdır, ancaq praktik bilikləri yoxdur. Mən video dərslərimi elə planlamışam ki, bu zaman tələbə həm nəzəri, həm də praktik bilgi əldə edəcəkdir. Yəni, mövzunu öyrənəndən sonra həmin mövzuya sualları cavablandırmaq qabiliyyətinə sahib olacaqdır. Bugün mənim sizlərə danışmaq istədiyim mövzu quadratic equation, yəni kvadrat tənlik mövzusudur. Quadratic equation, yəni kvadrat tənlik ax kvadratı plus bx plus c bərabərdir 0 şəklində yazılan tənliklərə deyilir. Kvadrat tənliyin əsas qaydalarından biri budur ki, burada a əmsalı 0-a bərabər ola bilməz. Əgər a 0-a bərabər olarsa, bu zaman bx plus c tənliyə əldə olunur ki, bu kvadratik deyil, xətti tənlikdir. Amma b ayrılıqda, s ayrılıqda, b və s ikisi eyni zamanda 0-a bərabər ola bilərlər. Gəlin, bu halları bir-bir analiz edək. Qeyd edim ki, b-nin, s-nin, b və s-nin hər ikisinin eyni zamanda 0-a bərabər olduğu hallara incomplete quadratic equation, yəni natamam kvadrat tənlik deyirlər. Birinci gəlin, B-nin 0-a bərabər olduğu halı analiz edək. Əgər B 0-a bərabərdirsə, onda bu ifadənin yerində, yəni BX-in yerində 0 duracaqdır. AX kvadratı üstə gəlsə, bərabərdir 0 tənliyi əldə olunacaqdır. Bundan sonra bu tənliyi həll etmək üçün bizim görməli olduğumuz birinci iş AX kvadratını tapmaqdır. Ardından X kvadratını, sonra isə X-i. Dolayısıyla biz addım və addım X-a yaxınlaşırıq. AX kvadratını tapmaq üçün elementar riyaziyyat dərslərindən bildiyimiz kimi S-ni sağa keçirmək lazımdır. Əgər biz tənlikdə nə isə yerini dəyişiriksə, yəni bərabərliyin sağından soluna və ya solundan sağına keçiriksə, bu zaman onun işarəsi də dəyişməlidir. Buna görə də müsbət C burada mənfi C oldu. Bundan sonra X kvadratını tapmaq lazımdır. X kvadratını tapmaq üçün əlimizdə olan tənliyin sol və sağ tərəfini A-ya bölürük, A əmsalına bölürük. Birinci halda A-lar ixtisar olunur, X kvadratı bərabərdir, mənfi C bölünsün, A tənliyə əldə olunur. X kvadratı mənfi C bölünsün, A-ya bərabərdirsə, o zaman X bərabər olacaq, plus minus kök altında mənfi C bölünsün A. Əgər biz nəyinsə kvadratını biliriksə, həmin şeyin özünü tapmaq üçün sol və sağ tərəfin kvadrat kökünü tapmağımız tələb olunur. Dostlar, bu mövzu haqqında, yəni B-nin 0-a bərabər olması haqqında nəzəri bilikdir. İndi isə gəlin mövzunun praktik hissəsinə keçək. Bunun üçün misal həllərinə baxmamız lazımdır. Example 1. Məsələn, 4x kvadratı çıx 64 bərabərdir 0 tənliyi verilmişdir. Bu tənliyi həll etmək, yəni x-i tapmaq üçün birinci görməli olduğumuz iş 64-ü bərabərliyin sağ tərəfinə keçirməkdir. 4x kvadratı bərabərdir 64 eyniliyini əldə edərik. Bundan sonra isə x kvadratını tapmaq lazımdır. Bərabərliyin sol və sağ tərəfini 4-ə bölürük. 4-lər ixtisar olunur, x kvadratı bərabərdir, 64 bölünür, yəni 16 alınır. Əgər x kvadratı 16-dırsa, bu zaman x-i tapmaq üçün sağ və sol tərəfin kvadrat kökünü alırıq. X kvadratının kvadrat kökü x-a bərabərdir, yəni x bərabərdir, plus minus kök altında 16 bərabərliyini əldə edərik. Kök altında 16-nın da cavabı 4 olduğuna görə x bərabərdir, plus minus 4 cavabını alırıq. Yəni, bizim tənliyin iki həlli var. Bunlardan birincisi müsbət 4-ə, ikincisi isə mənfi 4-ə bərabərdir. Əziz tələbələr, indi isə əldə etdiyiniz informasiyanı dəyərləndirmək üçün, nə qədər biliyə çevrildiyini yoxlamaq üçün sizə self-study üçün bir misal təqdim edirəm. Example 2.
3x kvadrat çıx 27 bərabərdir 0. Bu tənliyi həll etməklə siz mövzuna nə dərəcədə başa düşdüyünüzü yoxlaya bilərsiniz. Dostlar, biz B-nin 0-a bərabər olduğu haldan danışdıq. İndi isə gəlin C-nin 0-a bərabər olduğu halı analiz edək. Əgər C 0-a bərabərdirsə, C bərabərdir 0, AX kvadratı üstə gəl, BX bərabərdir 0 tənliyini əldə edəcək. Bu tənliyi həll etmək üçün görməli olduğumuz iş X-in mürtərizə xaricinə çıxartmaqdır. X-in mürtərizə xaricinə çıxartmaq burada olan ifadəni hədbəhəd X-a bölmək deməkdir. AX kvadratını X-a böləndə AX düşər, BX isə X-a böləndə B düşər. Ona görə də biz X vurulsun, AX üstə gəl B bərabərdir 0 tənliyini əldə edirik. Bundan sonra isə bu tənliyi həll etmək üçün bizim riyaziyyatdan bilməli olduğumuz vacib bir qayda vardır. Belə ki, əgər iki ifadənin hasili 0-a bərabərdirsə, demək bu ifadələr bir-bir 0-a bərabərdir. Bundan yola çıxaraq x bərabərdir 0 tənliyini əldə edirik. Yəni, bizim tənliyimizin birinci kökü 0-a bərabərdir. İkinci isə ax plus b bərabərdir 0 tənliyini alırıq. Buradan x-i tapmaq üçün birinci ax-ı tapmağımız gərəkir. B-ni bərabərliyin sağ tərəfinə keçiririk. Ax bərabərdir mənfi b tənliyini əldə edirik. X-i tapmaq üçün sağ və sol tərəfi a əmsalına bölməyimiz gərəkir. Sol tərəfdə olan a-lar ixtisar olunar. X bərabərdir mənfi b bölünsün a tənliyi əldə edilər. Dostlar, gördüyünüz kimi 2 dənə cavab tapdıq. Bunları x1 və x2 ilə işarə edə bilərik. Yəni, tənliyimizin birinci kökü 0-a, ikinci kökü isə mənfi b bölünsün a-ya bərabərdir. İndi isə gəlin praktik hissəyə keçək. Example 1. Təsəvvür edək ki, bizə 3x kvadratı üstə gəl 12x bərabərdir 0 tənliyi verilmişdir. Bu tənlik C-nin 0-a bərabər olduğu hala uyğun gəlir. Ona görə də həll etmək üçün x-i mürtərizə xaricinə çıxarmağımız gərəkir. X-i çıxartsaq 3x kvadratını x-a böləndə 3x düşər. 12x-i x-a bölsək 12 düşər. Yəni, x vurulsun, 3x üstə gəl 12 bərabərdir 0 tənliyini əldə edirik. Bundan sonra əgər 2 ifadənin hasili 0-dursa, demək bunlar bir-bir 0-a bərabərdir. X bərabərdir 0. İkinci isə 3x üstə gəl 12 bərabərdir 0. Buradan x-i tapmaq üçün birinci 3x-i tapmamız, sonra isə x-i tapmamız gərəkir. 3x-i tapmamız üçün 12-ni bərabərliyin sağ tərəfinə keçiririk. Əgər bərabərlikdə nəyinsə yeri dəyişirsə, sağdan sola, soldan sağa keçirsə, işarəsi dəyişməlidir. Bu tərəfdə solda müsbət idi, sağda mənfi oldu. Bundan sonra hər iki tərəfi x-in əmsalına, yəni 3-ə bölməyimiz gərəkir. Bu üçlər ixtisar olunur, x bərabərdir, mənfi 4 bərabərliyi əldə edilir. Yəni, bizim birinci kökümüz 0-a, ikinci kökümüz isə mənfi 4-ə bərabər imiş. Dostlar, sizin mövzunu başa düşməyimizi yoxlamaq üçün, self-study üçün sizə bir example təqdim edirəm. 5x kvadratı çıxılsın 125x bərabərdir 0. Bu tənliyi həll etməklə mövzu ilə əlaqədar əldə etdiyiniz bilgiləri yoxlaya bilərsiniz. B-nin 0-a bərabər olduğu, C-nin 0-a bərabər olduğu iki halı analiz etdik. İndi isə B və C-nin ikisinin eyni zamanda 0-a bərabər olduğu halları yoxlamağa çalışaq. Qeyd etdiyim kimi, üçüncü halda B və C ikisi eyni zamanda 0-a bərabərdir. Onda bizim tənliyimiz B və C-nin yerinə 0 yazsaq, AX kvadratı bərabərdir 0 halına düşər. Dostlar, biz başdan qeyd etmişik ki, A 0 ola bilməz. Əgər 2 ədədin hasili 0-a bərabər olduğu bizə verilibsə və biri 0 deyilsə, mütləqdir ki, digəri 0-a bərabər olsun. Deməli, X kvadratı bərabərdir 0 əldə edirik. Əgər X-in kvadratı 0-a bərabərdirsə, demək, X-in özü də 0-a bərabərdir. Gördüyünüz kimi, bu halda bizim cəmi bir kökümüz var, həmin kök də 0-a bərabərdir. İndi mövzunun praktik hissəsinə keçid edək. Example nömrə 1. 5x kvadrat bərabərdir 0. 5x kvadratı 0-dırsa, 5 0 olmadığına görə x kvadratı 0 olmaq məcburiyyətindədir. Əgər x kvadratı 0-dırsa, demək, x də 0-a bərabərdir. Yenə biz bir həll əldə etdik, hansı ki, 0-a bərabərdir. Homework olaraq sizin öz başa düşməyinizi yoxlamağınız üçün yeni bir misal yazacağım. Mənfi 10 kvadrat, mənfi 10x kvadrat bərabərdir
0. Bu tənliyi həll etməklə əldə etdiyiniz informasiyanı dəyərləndirə bilərsiniz. Əziz dostlar, mən sizinlə natamam kvadrat tənlik, yəni incomplete quadratic equation mövzusunu bitirdim. İndi isə gəlin complete quadratic equation, yəni tam kvadrat tənlik mövzusuna keçək. Tam kvadrat tənlikdə natamamdan fərqli olaraq həm A olur, həm B olur, həm də C. Gəlin hər üçünün mövcud olduğu, yəni sıfırdan fərqli olduğu hala nəzər yetirək. Əgər üçü də sıfırdan fərqlidirsə, həlli tapmaq üçün diskriminant metodundan istifadə olunur. D bərabərdir B kvadratı minus 4 AS. Burada B x-in əmsalı, A x kvadratın əmsalı, S isə sərbəst hədd adlanır. Diskriminantı tapdıqdan sonra onun işarəsinin analiz olunması gərəkir. Əgər diskriminant sıfırdan kiçikdirsə, bizim tənliyin heç bir həqiqi həlli olmayacaqdır. Əgər diskriminant sıfıra bərabərdirsə, bizim tənliyin bir həqiqi həlli olacaqdır və ya iki bərabər həlli olacaqdır. Bu, x bərabərdir, mənfi b bölünsün, 2a düsturilə hesablanacaqdır. Yenə də b, x-in əmsalı, a, x kvadratının əmsalıdır. Üçüncü halda isə, əgər d sıfırdan böyükdürsə, tənliyimizin iki fərqli həlli olacaqdır. Bu həllər x1 bərabərdir, mənfi b. Üstə gəl, kökdə D bölünsün 2A və X 2 bərabərdir, mənfi B minus kökdə D bölünsün 2A düsturları ilə hesablanacaqdır. Yenə B X-in əmsalıdır, D bizim tapdığımız hesabladığımız diskriminantdır, A da X kvadratının əmsalıdır. Dostlar, bir misalın həllinə nəzər yetirək. 5X kvadrat üstə gəl 3X çıx 8 bərabərdir, sıfır tənliyi verilmişdir. Gördüyümüz kimi həm A, həm B, həm də C vardır. Demək ki, biz diskriminant üsulundan istifadə edəcəyik. Diskriminantı tapmaq üçün D bərabərdir B kvadrat minus 4 AC düsturundan istifadə edirik. Bizim A-mız 5-ə, B-miz 3-ə, C-miz isə mənfi 8-ə bərabərdir. Deməli, diskriminant bərabərdir B kvadratı 3-ün kvadratı minus 4A, yəni 4 vurulsun 5, vurulsun C, yəni mənfi 8 olacaqdır. 3-ün kvadratı 9, mənfi 4-ü 5-ə vuranda mənfi 20, 10 da mənfi 8-ə vuranda müsbət 160. 2 mənfini bir-birinə vuranda müsbət alınır. Cavab 169 çıxacaqdır. İndi x1-i hesablayaq. x1 bərabərdir. Mənfi B plus kökdə D bölünsün 2A-ya bərabərdir. Bizim B-miz 3-ə bərabərdir. Mənfi B olacaq, mənfi 3. Üstə gəl. D-miz 169-dur, kök altında D olacaq 13. Bölünsün 2A-ya. A-mız 5-dir, 2A olacaq 10. Bərabərdir. 10 bölünsün 10, o da bərabərdir 1-ə. X2-ni hesablamaq üçün isə mənfi B minus kökdə D bölünsün, 2A düsturundan istifadə edirik. B-miz 3-ə bərabərdir, mənfi B olacaq, minus 3 çıxılsın. Kök altında 169 eləyəcək, 13 bölünsün 2A-ya, yəni 2 vurulsun 5-ə, 10-a. Bərabərdir, mənfi 16 bölünsün 10-a, bərabərdir, mənfi 1.6-ya. Əziz dostlar, hesablamamız nəticəsində əldə etdik ki, bizim tənliyin birinci kökü 1-ə, ikinci kökü mənfi 6-ya bərabərdir. Sizin öz self-studiniz üçün isə mən bir misal qeyd etmək istəyirəm. Example 2. 6x kvadrat çıx x çıx 2 bərabərdir. Sıfır tənliyini verirəm. Bu tənliyi həll etməklə siz mövzunu nə qədər öyrəndiyinizi yoxlaya bilərsiniz.